Bizim Azərbaycanın üzərində bir kabus yaranıb. Bu kabusun adı da Tarif Şurasıdır. Kimsə xalqda dövlətə inamsızlıq yaratmaqdan ötürü qiymətləri qaldırır. Bunu deputat Tahir Kərimli parlamentin bugün keçirilən iclasında deyib. O qeyd edib ki, zəlzələni əvvəldən bilmədiyimiz kimi Tarif Şurasının qərarlarını da bilmirik. Yediyimiz, içdiyimiz gözümüzdən gəlir. Heç kim də xalqın qarşısına çıxıb hesabat vermir. Gərək deputat hesabat verə. Konstitusiyanın ana maddəsi xalqın rifahının yaxşılaşdırılmasıdır. Nə haqla Tarif Şurası bu halları məhdudlaşdırır? Biz təcili Tarif Şurasını ləğv etməliyik. Ya da bu qiymətləri bizə təqdim etməlidirlər ki, onu biz müəyyənləşdirək. Görülən işlərə kölgə salmaq lazım deyil. Deputat Elçin Qədirli isə bildirib ki, Tarif Şurası parlamentdən kənar büdcəyə müdaxilə edən qurumdur. Tarif Şurasının üzvləri nazir müavinləridir. Onlar da siyasi məsuliyyət daşımır. Həmin şəxslər qiymətləri qaldıra bilirlər. Büdcəyə hər hansı müdaxilə parlamentin icazəsi olmadan olmamalıdır. Ona görə biz bu məsələni həll etməliyik deyə deputat bildirib. Qeyd edək ki, 31 yanvar tarixində Tarif Şurası suyun hər kub metr üçün qiyməti 100% artırıb. Bu qiymət artırımı xalqın ciddi narazılığına səbəb olub.